Sual verilir ki, naməhrəmə səhvən göz dəyəndə günah olurmu? Səhvən dəyəndə günah olmur. Necə ki, Peyğəmbər sallallahu əleyhi və səlləmdən soruşulanda ki, nazarul fəcə, qəfil baxış haqqında. Yəni o qəfil baxış haqqında buyurur ki, ona görə günah yoxdur, amma insan davamlı baxarsa və yaxud qayıdıb ikinci baxarsa ona görə günah vardır. Necə ki, Peyğəmbər sallallahu əleyhi və səlləm Əli radiyallahu anhüya deyir ki, Ya Ali, la tutbi'un nadratan nadra. Ey Ali, baxışın ardınca baxma. Fe inne lekel ula ve leyset lekel ahira. Yəni birincisi sənin de, ikincisi sənin əleyhinədir. Yəni birinci baxışına görə, o qəfil baxışa görə günah yoxdur, amma ikinci baxışa görə sənin əleyhinədir, yəni günah vardır.